Hər bir insanın deyirəm, əziz abituriyentlər, bu cinslər riyaziyyat test topusu birinci hissədən. Deməli, situasiya nömrə 7-nin izahlarını verəcəm. Situasiya 6-nın izahlarını paylaşmışam, kanalımda var. İndi situasiya 7-nin izahlarını paylaşacağım. Deməli, əvvəlcə situasiyanı işləmək üçün birinci qaydanız nədir? Birinci qayda odur ki, situasiyanı diqqətlə oxumaq, situasiyanı diqqətlə oxuyun, diqqətlə oxuyun. İkinci qaydanız verilən şərtləri seçib işarələyin. Üçüncü qayda da odur ki, üçüncü qayda da odur ki, situasiyanı başlayın işləməyə. Deməli, restoran sahibi düz bucaqlı formasında olan eyni ölçülü taxta və plastik masalar üçün dairəvi süfrələr almalıdır. Restoranda 12 dənə masa var və hər bir masanın uzunluğu 2,4 metr, eyni isə 1,8 metrdir. Uşaqlar düz bucaqlı formasında deyir. Mən də götürürəm bunu düz bucaqlı formasında çəkərəm. Aha, deyir bunun eyni 1,8 deyir. Uzunluğu isə 2,4-dür. Buradan bu 90 dərəcədir, bu da 90-dır, bu da 90-dır, bu da 90-dır. Bizə birinci salda nə deyir? Deyir, bir masanın üzərini tam örtən ən kiçik sahəyə malik bir süfrənin sahəsini hesablayın. Yadda saxlayın. İki şərt daxilində siz bunu düşünə bilərsiniz. Düz bucaqlının daxilinə çevrə çəkmək olmur. Bir, bu şərtlə bilə bilərsiniz. Bir də ki, süfrə stolun üzərinə çəkilir də, yəni içərisinə çəkilmir ki, süfrə stolun üzərinə çəkilir deyə, deməli, bunun xaricinə bir dənə çevrə çəkilir. Xaricinə bir dənə çevrə çəkilir. Yəni, çevrə də, çünki çevrə çəkməyimiz ucu deyir, dairə formasındadır süfrələr. Buradan, deməli, bu da deməli, buradan bu diaqonalı çəksək, düz bucaqlının diaqonalı tərəflərin A kvadratı plus B kvadratına bərabərdir. Tərəflərin kvadratları cəminə bərabərdir. Deməli, buradan 2,4-ün kvadratı üstə gəlsin 1,8-in kvadratı bərabər D kvadratına. Buradan avtomatik D-ni biz 3 tapırıq. Uşaqlar, D-ni 3 tapırıq Pifaqorundan. Biz də bilirik ki, D bərabər 2 olduğu üçün radius da bərabərdir diaqonalın yarısına. Yəni, 3/2, 1,5-ə. Və deyir ki, bir süfrənin sahəsini hesablayın. Əlbəttə ki, süfrə dairə formasındadır. Dairənin sahəsi pi r kvadratı olduğu üçün radiusun yerinə 1,5-in kvadratı yazarsınız pi. O da olacaq 2,125π. Gördünüz, nə qədər sadə. Bu da oldu birinci sual. İndi ikincisinə baxaq uşaqlar. Deyir, bütün masaların 75%-i taxtadır. 75%-i taxtadırsa, bütün masalar nə qədər idi? 12 dənə masa var idi. Həmin bu 12 masanın 75%-i böl 100. 25-ə gedər 3, 25-ə gedər 4, 12, 4-ə gedər 3, 3-ə vuraraq 9 dənə. Bunun 9 dənəsi taxtadır uşaqlar, 3 dənəsi də plastikdir. 3 dənəsi plastikdir. İndi görün nə deyir? Deyir ki, təsadüfi seçilmiş 3 masadan hər birinin taxta olması ehtimalı. Əlbəttə ki, kombinizonla işləyəcəyik. Kombinizon nədir? Əlverişli halların ümumi halları olan nisbətidir. Deməli, taxta kombinizon 9-dan 3, ümumi isə 12 dənə taxta olduğu üçün, 12 dənə masa olduğu üçün kombinizon 12-dən 3. Deməli, kombinizon 9-dan 3 hesablasaq, 9 faktorial bölünsün, 3 faktorial vurulsun, 6 faktorial. 9 × 8 × 7 × 6 faktorial bölünsün, 6 faktorial, 3 faktorial, 3, 2, 1 yazdıq. Bununla bu getdi. 9 × 8, 72 eləyir, 3-ü də 2-yə vuran deyilir, 6, 72, 6-yə gedir, 12. 12-ni 7-yə vuran deyilir, 84. Bura elədi 84. Uşaqlar, kombinizon 12-dən 3 nə deməkdir? 12 faktorial, 12-dən 3 çıxanda 9 faktorial, 3 faktorial. 12 × 11 × 10 × 9 faktorial, bölünsün 9 faktorial, 3 faktorial, 3, 2, 1 yazdıq. 9 faktorial getdi, 3 dəfə 2, 6 edir, 12, 6-ya gedir 2. Deməli, 2-ni 10-a vurduz, 20 elədi. Və yaxud da 2-ni 11-ə vurduz, elədi 22 × 10. 22 × 10.
Deməli, 84 2-yə gedər 42, 22 2-yə gedər 11, 42 2-yə gedər 21, 12-yə gedər 5. 11-i 5-ə vuraraq 55 də 21 tay ixtisar getmədiyinə görə cavab qalır 55 də 21. Bu da oldu situasiyanın ikinci. İndi situasiyanın üçüncüsünə baxsaq, restoranda hər bir masa 10 nəfər üçün nəzərdə tutub, 10 nəfər üçün. Deyir, diaqramda gün ərzində səhər, gün orta, axşam yeməyi zamanı yerlərin neçə faiz dolu olduğu göstərilib. Deməli, səhər, axşam, gün orta. Yeməyi zamanı yerlərin neçə faiz dolu olduğu göstərilib. Həmin gün restoranda səhər, gün orta və axşam yeməyi zamanı. Ümumilikdə deyirsə, toplu yazsız. Səhər də, axşam da, gün ortanı da tapıb toplu yazsız. Deməli, 10 nəfər var, bunun da 40%-i. Onun 40%-i böl 100, bunu tapdığınız uşaqlar 4. Sonra onun 60%-i, onun 60%-ini tapasınız, eləyəcək 6. Deməli, onun 80%-ini tapasınız, böləsiz 100-ə eləyəcək 8. 10 nəfər üçün nəzərdə tutulur. Baxın, görürsünüz ki, restoranda 12 dənə masa var. Həmin bu 12 masanın, deməli 12 masanın 10 nəfər üçün nəzərdə tutulubsaz, bax deyir səhər, gün orta, axşam yeməyin zamanı yerlərin elə bir ki 12 dənə masanın 4 dənəsi tam dolubsa, deməli 12-ni vurasız 4-ə eləyəcək 48. Baxın uşaqlar, deyir 12 dənə masa var. 12 masanın 4 dənəsi dolubdur tam. 12-ni vurduz 4-ə, yəni 48. 12-ni vurduz 6 elədi 72. 12-ni vurduz 8 elədi 96. 96. İndi bunları toplasaz, ümumilikdə səhər, axşam, günorta yeməyi zamanı ümumilikdə neçə yerdə olmuş olduğunu tapa bilərsiniz. 48-dən 72-ni toplasaq, 48-dən 72-ni eləyəcək 120, üzərinə də 96 gəlsəz, eləyəcək 216. Yəni, bu qədər sadə. Oldu uşaqlar, situasiya 7-də izahlarımı paylaşdım. Hər birinizə uğurlar. Gələcək videolarda görüşənə dək sağ olun.